İndi gəldi çatdınız kəndinizə. Kəndin girişində də sizi doğmalarınız, kəndliləriniz gözləyirlər. Bir qədər sonra görəcəksiniz. Ümumiyyətlə maraqlıdır. Nə hissləri keçirirsiniz? Sevincimizin həddi hududu yoxdur. Yəni sevinirik ki, yəni öz torpağımıza gəldik, öz evimizə gəldik. Allah cənab prezidentimizə can sağlığı versin. Şəhidlərimizə Allah ruhunu şad eləsin. Qazilərimizə can sağlığı versin. Yəni bugünkü gündə, yəni onların sayəsində biz bu evimizə, eşiyimizə yəni gəldik, sahib çıxdıq. Çox həyəcanlıyam. Şükür bugünə ki, gəldik öz torpağımıza, vətənimizə, elimizə, obarımıza, bu günümüzə min kərə şükür. Allah prezidentimizə kömək olsun. Şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə kömək olsun ki, onların sayəsində gəlib bu günə çatdıq, bal, arzumuza çatdıq. Qayıtdınız 30 ildən sonra, necə hissdir? Gözəl hissdir. Allah şəhidlərimizə rəhmət eləsin. Qardaşın başda olmaqla qazilərimizə şəfa versin. Allah prezidentimizə can sağlığı versin. Cəmi 86 ailə 420 nəfərdən ibarət sakinlərimiz köçür bu günləri. Artıq biz bu proses ənənə halını almışdır. Bunu növbəti aylarda da mərhələli şəkildə biz təşkil edəcəyik. Və məlumat üçün bildirmək istəyirəm ki, sakinlərimiz ötən 28 fevral tarixində köçən sakinlərimiz artıq yerləşiblər. Onların hətta müəyyən hissəsi işlə təmin olunub və mərhələ şəkildə onlar müvafiq qurumlarla görüş keçirdərək məşğulluq məsələləri həll olunur. Məktəblilər artıq həftənin birinci günündən dərsə başlayacaqlar. Eyni zamanda bağça uşaqları bu proses davam edir.